Bunu bağlayaq da, ha. Mən bax bunu belə istirəm olsun. Belə qəşəngdir. Təzədən aç. Yox, bağlamaq. Hə, insanlar dərhal düzdür, hə, baxa bilərlər, amma ki sonra da başlayırlar da, yəni sözlər yazmağa. Bundan artıq lazım deyil, belə yaxşıdır. Belə bir dənəçi. Yox, olmaz. Mən bağlayacağam bunu, belə bağlayacağam. Belə yaxşıdır. Görün nə qəşəng, abırlı həyal. Əsl. Belə qəşəngdir. Əvvəllər Cəvahir xan, mən fikir verirdim belə şeylərə. Amma sonra başa düşürəm ki, necə ki bizim 5 barmağımızın 5-də 1 deyil, elənçinə də insanların fikirləri 1 deyil. Bu günləri ümumiyyətlə öz şəxsi fikri olmayan insanlara heç mənim hörmətim də yoxdur. İnsanın gereği öz fikri olsun, öz şəxsi fikri olsun. Gedirik bir özümüzə, məsəl üçün, don almağa. Görürsünüz, 3 dənə, 4 dənə adamdan soruşursunuz, satıcıdan soruşursunuz, yanınızdakı rəfiqədən soruşursunuz, bacınızdan soruşursunuz, şəkilsiz şəklini atırsınız mamaya ki, mama bunu alım, seçim eləyirsiniz. Görürsünüz, yenə də heç kim demir hansını al. Hərə bir fikirdədir, başa düşürsünüz. Hərə birini deyir ki, hə bu başqasını deyir, o başqasını deyir. Ona görə insanın öz fikri olmalıdır. Dəqiq öz fikri, öz şəxsi düzdür, məsləhətli, don geniş olar belə deyib atalar. Amma dövrə baxarsaq, yəni zamana baxırıqsa, məncə insanın öz fikri daha məsləhətlidir. Bir də mən nəyə inanıram? Hər bir insan doğulanda intuisiyayla doğulur, 6-cı hisslə. Çoxları bunu deyir, məndə güclüdür, bu hamıda güclüdür. Sadəcə insanlar onu istifadə etməyi bacarmırlar. Ona görə həmişə insanın 6-cı hissi ilk sənə nə dedisə, odur. Əvvəllər pis reaksiya verirdim, özüm fikir eləyirdim, hətta elə olub ki, dəfələrlə axşamlar ağlamışam ki, axı mən bu sənətə öz gücümdən gəlmişəm, heç kimin köməkliyinə gəlməmişəm, bunlar niyə belə görmürlər, mən nə isə deyəndə də bilirsiniz, nəticə çıxartsın deyə deyirəm. Mənə məsəl üçün bir dəfə yazdılar ki, o vaxtaya çoxdan, hə, bəs sən bu məşhurlardan belə danışırsan, bəs özün necə məşhur olmuşsan, amma bilirsiniz, mən məsəl üçün deyirəm ki, eləməyin bunu, bizim adımızı batırmayın da. Amma indi heç demirəm, inanın heç demirəm, heç vecimə də deyil. Çünki biz dedikcə sanki elə bir ki, çoxalır. Məsəl üçün, neçə ay bundan qabaq çıxdı hansı deputatımız idi ki, tarif şurası ləğv olunmalıdır. Amma sabahsı nə oldu? Bütün kommunallar, bütün kommunal xidmətləri qalxdı. Tarif şurası bunu qaldırdı. Yəni, sanki elə bir bilirsiniz hansı dövrə çatmışıq. Biz deyəndə eləmə, o vaxt uşağa deyirdi nə? Cızzadır, əl vurma qinan. Amma uşağın marağı var axı, görək o cızzada nə var, gedir əlini vurmağa. Sanki o dövrdəyik. Elə bir dedikcə, eləmə elə bir artır. Rəşid müəllim, məsəl üçün, o cür insan, valla ona ad versinlər, mən düzdür, yaşlı insandır o, mənim hörmətim var Rəşid müəllimə. Çıxır deyir ki, dəfələrlə mən onu sosial şəbəkələrimdə də paylaşmışam ki, özə deyir, sizə qurban olum, cındır mahnılar oxumayın. Bax, bunu deyir. Yəni, xalqı deyir, mədəniyyəti ilə tanıyırlar. Yəni, sizlə tanıyırlar da, orada göstərir, hansı bir el şənliyində çəkiblər. Cındır mahnılar oxumayın. Sanki biz, belə deyərdim də, axsaqqallar, normal insanlar bu sözləri dedikcə, elə bir ki, o deyilən daha da artır. Sanki, bilirsiniz, əksinə gedir hər şey, balans itib sanki. Ona görə mən indi demirəm, o vaxt deyirdim ki, nəticə çıxartsınlar. İndi kimsə onu düzgün başa düşmürsə, o artıq mənim, bilirsiniz necə, mənim problemim deyil. Var, bəli, bəli, kütlə əgər istəməsə, o mahnılar günü gündən göbələk kimi artar. Səbəb odur ki, mən sizə deyim, real səbəb deyim sizə, pandemiya artıq, 3-cü ildir də, artıq 3-cü ili yaşayırıq. Düzdür, bağlamalar oldu, nə bilim, falan oldu. İndi güya açılıb bizim musiqi, biz 2 il ümumiyyətlə oturduq evdə, heç nə qazanmadıq. Mən indi başqalarını demirəm, özümdən deyirəm. Əgər mən qazanmıramsa, mən yeni mahnı yazdıra bilmirəm, mən özümə yeni şoping eləyə bilmirəm, özümə yeni nəsə də, yeni bir şeylər eləyə bilmirəm, çünki mən qazanmıram, çünki mən burayla qazanıram, başqa yerlərlə yox. Və 2 il mən işləmədim.
Və üçüncü ildə göy açılmalar oldu. Yəni bizim musiqidə hər şey açıldı. Amma mən bilirdim ki, məhz sənətlə məşğul olan insanlar, məhz efir insanları yenə də belə loru dildə desək ac qalacaqlar. Yəni qazancları olmayacaq. İndi ancaq kafe musiqiçilərinin belə deyərdim, işləri daha yaxşıdır. Məsəl üçün mənə deyirlər ki, biz gedirik toy yazdırmağa, deyirlər ki, şadlıq evlərini gezirik, deyirlər ki, 4 ay hələ yer yoxdur. Təsəvvür dolub. Bəs sənin niyə işin yoxdur? Deyirəm ona görə ki, pandemiya dövründə elə şeylər baş verdi ki, hətta sizə də bir açıqlama vermişdim ki, 5000-ə, 10000-ə gedən o məbləğə gedən müğənnilər Rusiyaya getdilər 1000 manata və öldürdülər. Bilirsiniz, onsuz da öldürə-öldürə gedirdilər bizim musiqini, bizim incə sənəti. Ən çox da bu toy bazarıdır, ən çox da bu estrada tərəfə vurğulayardım mən. Get-gedə vəbşi öldürdülər. Bilirsiniz necə? Sanki indi musiqidən əsər əlamət qalmayıb. Mən, məsəl üçün, indi baxıram, görürəm ki, hərdən ah çəkirəm, heyfislənirəm ki, mən illərimi sərf elədim də, yəni bu musiqinin dilini öyrənmək, notla gəlmək. Valla, bu günləri 10000-ə toya gedən müğənnidən soruşsan ki, Emin Sabitoğlu kimdir deyəcək bilmirəm. Bugün 10000-ə gedən müğənnidən soruşsan ki, dünya şöhrətli, bütün elə bir ki, hansı filmə elə bir ki, musiqi yazırsa Oscar alır. Hans Zimmer kimdir deyəcək bilmirəm. Yəni, mən şokdayam. Bilirsiniz, şokda deyiləm əslində. Elə bil ki, artıq qabaq incidirdi bu şeylər məni, indi incitmir. Sanki insan elə bir ki, yeri eyni yerə vuranda təsəvvür edirsiniz, artıq ora bərkiyir də, başa düşürsünüz, incitmir. İndi məni bax bu şeylər incitmir. Düzdür, biraz heyfislənirəm ki, hə, ilim getdi, necə deyərdim sizə, illərimi sərf elədim bu sənətə, biraz əsəblərim pozuldu bu sənətdə, ailə qurmaq mənim üçün biraz problem oldu bu sənətdə, amma artıq incitmir. Əvvəllər hə, məni incitirdi, toxunurdu, amma indi toxunmur. Yox, seçim yox, mən bunu həmişə qeyd edirəm ki, güclü iradəyə malik olan xanımları idarə etmək çətindir. Ona görə hər şey asanlaşıb deyə bilirsiniz, bəsit olub hər şey. Kişilər üçün də biraz maraqsız olub. Yəni, güclü xanımla ailə qurmaq maraqsızdır kişilər üçün. Çünki mən, bilirsiniz, insan yaşadıqca bilir də bu şeyləri. İnsan həyat təcrübəsi keçdikcə başa düşür ki, həyatında nəyi eləməli idi, nəyi eləməməli idi. Mən düz yolla gedirəm və o düz yolda qabağıma daş kəsək də çıxacaq, qaya da çıxacaq, çay da çıxacaq. Mən onları aşa-aşa gedirəm. Amma mən indi boşa düşürəm ki, bu yaşımda o düz yolda o ki, çıxır insanın qabağına çay, qaya, nə bilim, daş kəsək. Onu daha asant yolla da aşmaq olardı. Amma mən o asant yolu yox, çətin yolu keçib aşmışam. Məsəl üçün, oradan bir taxta götürüb ayağımın altına ata bilərdim və o çayı taxtanın üstündən keçə bilərdim. Mən amma nə eləmişəm, düşünmüşəm, o taxta çürük ola bilər, o taxtanı ora qoyaram, keçəndə mən əksinə çaya düşə bilərəm. Dərindən düşünmək, dərindən hər şeyi dərk eləmək, bu mənim özümə xeyir oldu, bilirsiniz necə? İnsan həmişə mütaliə ilə məşğul olmalıdır. İnsan həmişə düşünməlidir, axtarışda olmalıdır, araşdırmalıdır hər şeyi. Bu insan özü üçün yaxşıdır. Məsəl üçün, Cəvər xan, bu günləri 3-4-5 dil bilən insanlara mən qibdə edirəm. Ki, yəni, bu insan 5 dil bilir. Bunu mənim üçün, sizin üçün bilmir ki, özü üçün bilir də, özü mariflənib bunu. Yəni, bax, bu insanın həyatda güclü olmağı üçün yaxşıdır. Amma güclü olmaq bir tərəfdən yaxşıdırsa, bir tərəfdən yaxşı deyilmiş. Xanım üçün ümumiyyətlə yaxşı deyilmiş. Çünki xanım, həmişə güclü xanımlar tək qalırlar. Bu, əvvəldən belə olub Cəvər xan. Əlbəttə, çox olub. Bəli, əks cinsin nümayəndəsi çıxır qarşıva, baxırsan, deyirsən ki, vallax, elə tək başım, dinc başım özüm üçün, yəni,
yaşayıram da. Yani problemin üstüne bir problem gelsin istemiyorum. Olup o kadar olup belə hayatım. Bilirsiniz, ben mesela çünkü kişi biraz az danışmalıdır. Evde sesi onun çıxanda, qışqıranda harçansa. İnsan bilmelidir ki, ata qışqırdı veya yoldaş qışqırdı. İndi bilirsiniz, oğlanlar biraz kadınlardan beter olublar. Bilirsiniz, qeybətçil olublar, çox danışan olublar, hər şeyə reaksiya verirlər. Məsələn, mən xoşlamıram elənçinə kişiləri. Məsələn, kişinin kişi işi var, qadının qadın işi var da. Bir də ki, kişilərdə bilirsiniz, bu xüsusiyyətlər bu dövrü qədimdən olub. Mənim elə, məsəl üçün, öz atamda da, öz qohumlarımda da bu kişi xüsusiyyətidir də. Əslində deyir ki, mənsiz bir şey eləmə. Və yaxud qızımsan, və yaxud yoldaşımsan, bacımsan, mənə denən. Sanki bu kişilərdə bilirsiniz, bir rus dilində privichkada, bizim dildə nə deyirlər ona, bir adətə çevrilib ki, icazə alasan onlardan nəsə. Bu pis deyil, yaxşıdır, amma kişilər, elə kişilər də həmişə unudurlar ki, onlar necə qarşılıq istəyirlərsə, hörmət istəyirlərsə, o hörməti qaytarmaq var. Onu qaytarmaq lazımdır xanıma. Yəni kişilər hərdən bunu unudurlar. Mən həmişə demişəm ki, ailədə balans qarşılıqlı olmalıdır. Nə az, nə çox. Yəni, amma indi elə ailələr var ki, qadın daha can yandırır çox, necə deyim sizə, həm işə, həm ailəyə, həm uşaqların tərbiyəsinə, evin problemlərinə. Amma elə ailələr var ki, orada sırf kişinin üzərinə düşür bu güc. Qadının vecinə deyil, bütün günü gözəllik salonunda. Bütün günü rəfiqələri ilə danışır, evə gələndə seriallara baxır. Əslində, niyə? Valla, elə qadınlar var ki, ona pul xərcləmirlər. Həqiqətən, ola bilər rəfiqəsinin salonudur. Gedir orada vaxtını keçirdir. Yəni, rəfiqə ondan yəqin ki, yəni ki, pul götürməyəcək. Yəni, bilirsiniz, pul onsuz da elə bir şeydir ki, Cəvari xanım. Gəldi var, ha. O qalmır, o gedir, onun yeri var. Nə qədər çox gəlirsə, nə, o qədər də çox gedir. Az gəlirsə, az gedir. Yəni, mən pula artıq bilirsiniz, belə böyük bir qlobal problem kimi baxmıram. Nəyə görə? Çünki pul elə bir şeydir. Bugün varsa, bu gedəcək. Yəni, çoxdursa, çox gedəcək, azdırsa, az gedəcək. Bax, belə. Yəni, salona pul xərcləmək insan var ki, yəni, çox vaxt. Bax, məsəl üçün, mən bugünləri salona getdim. Könül xanımın yanına, sağ olsun, yəni ki, məndən heç pul da götürmədi. Dedi ki, Seva, sən elə bura gəlişin, məsəl üçün, bizim üçün bir şeydir də, yəni biz sevinirik. Tək elə sənin kimi deyir, insan adamlar gəlsin bizim yanımıza, o pullu var, deyir, gəlir müştərilər, amma ki, bir qram hörmətləri yox, bir qram ağılları yox. Necə deyim sizə, qadın salonunda bir də görürsünüz də, yəni özünü belə, pis aparır da, yəni belə göylə aparır, sanki pulum var, hətta könül mənə deyir ki, pulları var, zövqləri yoxdur. Yəni ki, tək elə sənin kimidir, ağıllı, zövqlü insan gəlsin bura. Yəni, bilirsiniz, yəni gözəlliyə pul xərcləmək, yəni elə insanlar var ki, valla heç gözəlliyinə o qədər də pul xərcləmir. Heç bir his keçmir. Məsəl üçün, Cəvər xan, mən sizə nə deyim, bugün əgər bayaq da elə danışdıq ki, o cür möhür vuran mahnılara indiyə kimi cavanlar oxuyurlar el şənliklərində, hər yerdə, bizim elə özümüzdə. Akif İslamzadə. Əgər bugün o ad almayıbsa, mən kiməm ki onun yanında belə baxanda? Mənim sənətim nədir ki onun yanında? Amma yenə də, bəli, vurğuluyuram. Bilirsiniz, heç bir hisslər keçirtmirəm. Mən bilirəm də, uca bilirsiniz, qabaq yenə də deyirəm, yenə də təkrarçılıq olmasın, toxunurdu mənə bu şeylə. Amma indi toxunmur. Çünki bilirsiniz, insan çəkdiyi rəsmi izləyər həmişə. Mən gözəl rəsimlər çəkmişəm, yəni lori dildə deyirəm bunu, mən rəssam deyiləm. Sadəcə, o gözəl rəsimlərin çəkmişəm deyənə indi mən, bilirsiniz, o gözəl rəsimləri gözəl izləyirəm. Sadəcə, gerək gözəl çəkməzdim onları. Başa düşürsünüz. Düz deyə çoxsa indi mən anlamayacaq. Sadəcə, gerək o rəsmi çəkəndə biraz hitrılıq deyirlər də. Biraz çox bilmişdik eləyərdim. Biraz iqayist olardım. Biraz yaltaq olardım. Yəni, sadə olmazdım. İnsanlar, həmişə sadə insanlar nəyisə gözəl yaradırlar da. Bax, inanırsınız, o qədər sadə insanlar tanıyıram ki.
məhz siz demişkən mərdi qova-qova namərd eləyiblər də. Görüb ki, sadəlik keçmir də. Artıq bilirsiniz, gərək sən də yüksəkdən danışasan, sən də bilə özünü göstərəsən, ayağı, o deyir, iki ayağı bir başmağın içində. O da Cəvər xan, insana gərək doğuşdan olsun. Əgər sən o doğulanda səndən doğulmayıbsa, o sənə heç vaxt sonra gəlmir. Bilirsiniz, artıq həci söhbəti bilirsiniz, elə bir gündəmə gəlib ki, Hacı Şakir sabunundan başqa mən normal hacı görmədim. Yəni, bu bilirsiniz necə yararlı hacı, belə deyərdim. Yəni, Hacı Şakir sabunu əla, qəşəng köpük verir. Qəşəng, necə deyim sizə, valla doğrudan deyirəm, yəni açıq danışaq da, bilirsiniz, bu 2006-cı ildən mən bu sənətdəyəm, düzdür, bizim dövrümüzdə də var idi elə şeylər, səhniyə müəyyən köməkliklərlə çıxmaq, amma valla bəlkə mən müsabiqə yolu ilə gəlmişəm, bəlkə mən xalqın səsi ilə gəlmişəm deyə, əvvəl mənə bu biraz çatmırdı belə şeylər, amma sonra görürdüm ki, müsabiqədən sonra axı bu yolu davam etdirmək lazımdır, insan Tembuli xanım olursansa da, yəni çətindir bu. Və görürdüm ki, davam elətdirənlərin, məsələ müsabiqədə, mən qıraqları demirəm, müsabiqədən çıxan qızlarımız var idi ki, hamısı ki, belə dindirəndə başlarını aşağı salırdılar, amma sonra maşallah, maşallah. Hər kəs öz ayağından asılacaq. Hər kəs o dünyada öz yerinə cavab verəcək. Bu dünyada da öz yerinə cavab verəcək. Sadəcə, Mənim həmişə bir sözüm olub ki, hələ deyirəm danışmayayım, amma yenə də danışdırırsınız. Mənim həmişə bir sözüm olub ki, bugün atdığın imzada, qazandığın uğurda başqasının hesabına olubsa olar, o sənin uğurun deyil, o sənin imzan deyil. Mən bunu həmişə demişəm. Bu günləri sən o uğuru, o imzanı atırsansa, o uğuru qazanırsansa, o sənin deyil. O başqasınındır. Onu sənə qazandırıblar. Varam o oğlana, varam o qadına, o qıza ki, onu öz hesabına qazansın. Yəni, həcisinin şotuna yox, falçısının şotuna yox, necə deyim sizə. Yəni, bilirsiniz, elə bir günə gəlib çıxmışıq da, Artıq direktda yazırıq, falçılar direktda yazırlar. Mən qəşəng görücüyəm, sizin gələcəyinizdə qəşəng şeylər var, amma qabağınızı alanlar var, sizin yolunuzu kəsənlər var. Mənə bir dənə yazın, nə bilim nə. Sən Allahdan böyüksən, sən bizi yaradandan böyüksən. Ona görə deyirəm ki, bu günləri falçıların, həcələrin, mama-papa şotuna, Uğur qazanırsansa, imza atırsansa, o sənin uğrun imzan deyil. Mən bunu həmişə demişəm. Mən istəmirdim danışmağa Cəvər xan, siz mənə danışdırırsınız, sağ olun. Amma çoxsa, mən son zamanlar niyə danışmıram? Elə bilirlər ki, mən paxıllıq eləyirəm, ona görə danışıram. Başa düşürsünüz, deyirlər ki, hə, bu əqin ora çata bilmir, ona görə paxıllığından belə danışır. Əşi, mən ora çatmaq üçün, bilirsiniz necə, gərək o... Bayaqki söhbətdə, evdən bayra çıxanda, o ki, ayaqqabımızı qeyinirik, o mənliyimizi, insanlığımızı, hər şeyi qoyaq evə, sonra çıxaq. Bu da insanda gərək doğuşdan yaransın. Əgər mən belə doğulmamışamsa, mənə lazım deyil. Və bir də, bunu mənim taliyyəmə alın yazma, Allah yazmalıdır. Əgər bunu Allah mənə yazmıyorsa, o pik nöqtəyə çatmaq, mən bunu... Falçı Hacı Əli ilə yazmaq istəmirəm bura. O qədər, o qədər müasiri olub, kəntoşu olub. Yəni, mən nəyə gətirim Cəvər xanım söhbəti? Bir ara ən çox bu mövzulara toxunanda, elə müğənnilərin özü yazırdılar ki, fanatları falan, bir də görürsünüz, saxta profillər açırdıları özləri üçün. Özləridir, yəni, baxırsan ki, müğənninin özüdür, yəni, öz profili ilə yazmağa utanır, ya özünü tərifləməyə utanır, saxta profillər açıb orayla. Bir dəfə mən bu mövzuya belə danışanda dedi ki, pişiyin əli ətə çatmır deyə ona görə belə deyər püf iyi verir. Sizə inandırım ki, o
ətlər ki qazanırlar. İndi mən loru dildə danışacağım da, onların dilində danışacağım. Pişiyin əli ətə çatmır söhbətindən danışacağım. O ətlər ki qazanırsınız elənçinə, hə? Mən sizə desəm ki, hansı ətlərdən, hansı yerdəki ətlərdən mənə təkliflər gəlirdi də, siz deyərdiniz, belə iki əlinizlə bax belə də eləyərsiniz mənə ki, ay kaş biz olardıq sənin yerinə. Bilirsiniz? Məsləhət vermək ən asan işdir. Bu günləri otursun, kimsə kiməsə məsləhət versin. Amma o hadisənin içində olmaq, bu hər adamın işi deyil. Bu günləri mən özümü Cəvahir xanımın yerinə qoymağı bacaran insanım. Mən ona görə emosionalam, mən ona görə yüz ölçüb bir biçirəm. Çünki bu günləri mən Cəvahir xanımın hansısa bir problemi varsa, mən birdən-birə məsləhət verməyəcəm ona ki, nüş belə elədin, nüş bunu belə elədin. Mən özümü birinci qoyacağım onun yerinə. Mən görüm ki, o hansı hisslər keçirdim. Elə adi bir misal gətirim sizə Cəvahir xan. Keçən illər dediyimiz 2018-də mən avtomobilimi satmışam da. 2018-ə qədər illərdə. Daim gilə gedirdim. Deməli, keçdim blokun qabağından. Orada bir saniyə söhbəti oldu Cəvahir xanım. Mən maşından keçdim. Bir dənə İraq, hər kəsdən İraq, 18 yaşında cavan oğlan özünü atdı yerə, balkondan yerə atdı. Orada yəni o saniyə söhbəti var, saxlayanda Allah saxlayır. Yəni mənim maşınımın üstünə də düşə bilərdi o. Və yaxud da, onsuz da o özünü atdı, öldü də, rəhmətə getdi. Düşərdi düz maşınımın qabağına, mən, siz elə bir vəziyyətə düşərdim ki, elə bilərdilər ki, mən vurdum onu, başa düşürsünüz. Orada saniyə söhbəti var idi. Bax, mən keçdim. Orada qaraj var idi. Qaraja verirdim maşını. Bax, keçdim. Bax, belə keçdim. Buradan oğlan atdı özünü maşını. İndi mən qaraja verdim. Ölüdü. Bəli, rəhmətə gedir. Mən nəyə gətirirəm sözü? Mən apardım, avtomobilimi qaraja verdim. Çıxdım. İndi baxıram insanlara. Hamı əlində telefon çəkir. Biri deyir. Vay, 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 kül bunun başına. Bu niyəş atdı özünü. Biri başlayır anasını qınamağa. Biri başlayır, bilirsiniz, kənardan, yəni onu demək istəyirəm, kənardan danışmaq asandır. Amma mən neynədim? Mən yaxınlaşdım, baxdım, gördüm, hətta nəyə görə yaxınlaşdım? Dedim, bəlkə ölməyib, hamının başı qarışıb telefonla onu çəkməyə, bəlkə bu yazılım, bəlkə bir nəfəsi çıxır, bəlkə mən kömək eləyə bilərəm ona. Mənim də telefon zat, həlimdə heç nəyə, telefon kamdır da, bir dənə çantamdır. Getdim, gördüm ki, yox, artıq keçinib. Gətirdilər bir dənə adial atdılar üstünə ki, gözlədilər ki, nə bilim, indi polis gələcək, təcili yardım gələcək. Mən insanlara baxıram. İnsanlara baxıram. Hərə bir rəy verir orada. Və öz-özümdə düşünürəm. Niyə siz bunun yerinə qoymursunuz özünüzü? Bu özü atan, özünü oradan atanın yerinə qoyun özünüzü. Onun problemi ola bilər. Onun başında psixoloji xəstəliklər ola bilər. Onun ailəsində elə bir vəziyyət ola bilər ki, o artıq son həddə çatıb özünü atıb. Amma hamı başladı nə deməyə? Kül bunun anasının başına da çox üzr istəyirəm. Bu baxmır ki, ya, bu cavan uşaqdır belə. Qınıyırlar. Olmaz. İnsan qarşısındakı insanın yerinə özünü qoymağı bacarmalıdır. Ondan sonra haqqı var nəsə deməyə. Peşmançılığım olub ki, mən əslində bu sənət üçün doğrudan yaranmadım. Amma Allahın bir bildiyi bir şey var. Mənim sanki bu sənətdə missiyam bu idi ki, gələcəkdə kimsə öz evladını, xanım uşağını, belə də xanım olan uşağını bu sənətə qoymağa, yəni ki, icazə versinlər. Mən bu sənətdə əslində missiyam bu oldu ki, kiməsə nümunə göstəriləcək bir xanımam, müğənniyəm. Bu anda mən onu deyə bilməyəcəm. Çünki o sərt reaksiya o an üçün yaranır insanda. Yəni, mən bugün deyim ki, hə, məndə belə-belə, yox. Mən ümumiyyətlə eksprontlarla dolu bir xanımam. Bu günləri məni hansısa bir çəklişə çağırırlar, dəvət edirlər. Mən orada elə bir hərəkət eləyə bilərəm ki, elə bir söz deyə bilərəm ki, o ekspront ola bilər. Ümumiyyətlə, mən həyatımı heç vaxt əvvəlcədən düşünülmüş addımlarla yaşamıram. Sənətimdə də bu belədir. Məndə hər şey ekspronddur.
Yəni bilirsiniz necə? Anidən nəsə baş verirsə, mən onu həmən, yəni onu tamaşaçıya ötürürəm. Yox, yox. Məndə elə qisas hissidir, kin hissidir. Məndə belə şeylər yoxdur. Yaxşılıq edim, insanlar olub ki, onlardan özümə zərbə götürmüşəm. Onların hamısını bağışlamışam. Çünki mənim vaxtım yoxdur. Bilirsiniz o körpü var, deyirlər. Körpüdən keçəndə ki, orada dayanmağa mənim vaxtım yoxdur onlarla danışmağa. Mən o körpüdən keçəndə, bilirsiniz, ya aşağı düşmək istəyirəm, ya yuxarı çıxmaq istəyirəm. Mən sevgidə bəxti gətirənlərdənəm, bəli. Məni çox insanlar həqiqətən sevirlər. Özdə elə olub ki, mənə məsəl üçün yanaşıblar, görmüşəm, hiss eləmişəm. Mənim 6-cı hissim var axı. Yanaşıblar ki, müğənnət də bir dənə yaxınlaşım, bir söhbət edeyim belə, hələ sonra biraz da bir 10 gün, 15 gün danışaram sizə. Amma məni seviblər sonra, başa düşürsünüz, ailə qurmaq istəyiblər, o da olub, onu etiraf da eləyiblər. Məsəl üçün, çox bəxtim gətirir sevgidə. Yox, yox, heç bir mesajları saxlamıram. Ümumiyyətlə, bir insanla münasibəti kəsirəmsə, fərqi yoxdur sevgidə, ailədə, işdə, qohumda, iş birliyində. Bir insanla münasibəti kəsirəmsə, onun telefon nömrəsini belə telefonumdan kəsirəm. Məncə həyatda o insana baxır. Yəni, o, sən onu 10 dəfə də yaşaya bilərsən, 50 dəfə də yaşaya bilərsən. Əsil sevgini 10 dəfə də yaşaya bilərsən, 50 dəfə də yaşaya bilərsən. O, sənin insanın əhvalından çox şey asılıdır. İnsanın mühitindən, çevrəsindən çox şey asılıdır buna görə. Zəhləm gedir elə kişilərdən, arvadağız olurlar, belə başlayırlar qeybət eləməyə, danışmağa. Çox gülürlər, dişləri ağarır, belə qalır bayırda. Xoşlamıram elə kişiləri. Kişi az danışar. Kişi danışanda, onun səsi çıxanda, qadında belə ürpəşmə olmalıdır ki, o kişimin səsi çıxdı. Bax, belə bir şey. Kişi az danışar. Bir də kişi romantik olmalıdır. Kişi qadına, bilirsiniz necə, çöldə kişidir. Amma ki, içəri gəlir, ha. O çöldə o belə yumruq vurur, ha. Hər kəsə öz kişiliyini göstərir. Onu içəridə lazım deyil, evdə lazım deyil. Qadınıyla normal davranmalıdır, incə davranmalıdır. Yəni, qadınına, bilirsiniz necə, xoş sözlər deməkdən çəkinməməlidir. Qadınına bir dənə can demək nədir ki? Kişi var, deyir ki, yox, mən bir dənə arvadıma can desəm, oh, nə danışırsan? Eləməyin elə. Yəni, qadınlar həmişə eşitmək istəyirlər. Onlar yaşamasalar da o hissləri, amma qadın həmişə bunu eşitmək istəyir. Ona görə, yəni, biraz qadınına daha nəvazişli olan kişilər daha yaxşıdır. Təşəkkür edirəm, təəssüratlarım çox gözəldir. Bütün komandamıza təşəkkür edirəm. Sizin o gülər üzünüz, o məni necə belə qucaq dolusu qarşıladınız, bütün kollektivimiz, o mənə yetər. Sizi çox istəyirəm. Belənçinə jurnalistlərimiz, ümumiyyətlə belə kollektivlərimiz bizdə azdır. Ona görə də sənətlə məşğul olan insanlar, fərqi yoxdur, rəssam, müğənni, aktyor, aktrisa, ona görə də sizi kimi insanlar azdır deyənə, bizi kimi insanlar da gec-gec görünürük, ona görə. Çox sağ olun, təşəkkür edirəm. Bütün suallardan xoşum gəldi. Eşitmək istəmədiklərim də oldu, eşitmək istədiklərimlə də məncə müəyyən dərəcədə cavab verdim. İndi son deyil ki, mələqin də gələcəm. Ona görə eşitmək istədiklərimi gələn inşallah müsahibədə. Alma piroqunun gəşək. Alma piroqunun. Yürük, kökəlirik. Növbəti dəfə sizə gətirərəm heyva piroqu. Heyvadan. İnşallah. Öpürəm sizi, çox sağ olun.